Nə vaxt yaranırsan ildə? Hə. 1930. Aha, 1930-cu ildə. Futsaldan ofsaytdan hansı zərbə ilə bərpa olunur? Ofsayt. Offside yox. Aha, bəs futbolda ofsayt hansı zərbə ilə bərpa olunur? Sərbəst zərbə. Sərbəst zərbə ilə. Aha, yaxşı. Gəldik nəyə? Hansı standart vəziyyətlərdə futbolda ofsayta düşülmürdü? Futbolda Yan xətt, küncdən, küncdən zərbə, bir də qapıdan zərbədir. Aha, futsalda qapıçı əlində top götürüb qapıçı meydançasından çıxmağına icazə verirlər. Cərimə zərbəsi. Aha, bəs ayağında götürüb çıxmağına? Çıxa bilər də, keçənməsə 4 Hə, 4 saniyə ərzində keçə bilməsə top keçirdi kimə? Rəqib komandaya. Rəqib komanda oyuna hansı sərbəst zərbə ilə başlayırdı. Sonra top hakimə dəyib istiqamətini dəyişərdisə, mübahisəli top. Hakimdən icazəsi topu dəyişdirməyə icazə var. Xeyr. Qəşəng, hakimdən icazəsi topu dəyişdirməyə icazə yoxdur. Sonra 6 metrlik penalti zərbəsi zamanı top qapı tirinə dəyib partlayıb qüsurlu vəziyyətə düşüb. Qapıya daxil olarsa qol qeydə alınır. Sualları hardan çıxartdınız? Qapıya daxil olan bütün hallarda qol qeydə alınır Rəhman. Bəli, qol qeydə alınırdı. Amma qapıya daxil olmasa oyun sərbəst zərbə ilə, üzr istəyirəm, mübahisəli topla bərpa olunacaq. Sonra küçdən zərbədən neçə metr məsafə gözlənilir? Küçdən zərbədən 5 metr. 5 metr idi. 2 dənə istisna rəqəm vardı Rəhman. Hansılar idi onlar? 4-dən, 3-dən 2. Aha, 3-dən 2. 3-dən 2 nədə idi? Mərkəzdən 3 metr, mübahisəli top 2 metr. Aha, mərkəzdən 3 metr idi, mübahisəli topdan isə 2 metr idi, düzdürmü? Sonra gəldik nəyə? Mübahisəli topu isə 2 metr idi Rəhman. Mübahisəli top müdafiə olunan komanda üçün atılır, hücum edən müdafiə olunan komanda. Mübahisəli top yerə düşmədən ona müdafiə olunan komandanın oyuncusu toxunuş eləyərsə, müdafiə olunan komandanın oyuncusu ona yenidən toxunuş eləyərsə, o mübahisəli top təkrarlanır, təkrarlanmır? Təkrarlanır. Yerə düşmədən toxunuş olarsa təkrarlanır. Amma yerə düşdükdən sonra ilk toxunuş eləyərsənsə, top rəqib komandanın qapısına daxil olarsa, qol qeydə alınacaq, alınmayacaq ilk toxunuşda. İlk toxunuşda alınmır. Mütləq şəkildə nə olmalıdır Rəhman? İkinci toxunuş olmalıdır. Bəli, pas ötürülməlidir. Sonra belə deyək də sizə 10 metri penalti zərbəsində ötürmə eləməyə icazə verirlər Rəhman 10 metri penaltidə. Qəşəng. Bəs 6 metrlikdə? Olur. Aha. Komandanın qayda pozma limiti ikinci hissədən əlavə vaxta keçmir. Bəli. Qəşəng. 1-dən 2-yə keçir. Xeyr. Oyunun əlavə vaxtında time-out'u var. Xeyr. Əsas vaxt ərzində bir komandanın götürə biləcəyi time-out nə qədərdir? Əsas vaxtda. 2